Cəsur. Cəsur. İntizamlı olacaq. İntizamlı olacaq. Hərbi sili verməyəcək. Hərbi sili verməyəcək. Hərbi nizamnamələri. Hərbi nizamnamələri. Tələblərini. Tələblərini. Yerinə yetirəcək. Yerinə yetirəcək. Komandirlərin və. Komandirlərin və. Rəislərin. Rəislərin. Ədirlərinə. Ədirlərinə. Sözsüz tabi olacaq. Sözsüz tabi olacaq. Hər kişini. Hər kişini. Vicdanla öyrənəcək. Vicdanla öyrənəcək. Əcdadların. Əcdadların. Hərbi ənənələrini. Hərbi ənənələrini. Şərəflə davam. Şərəflə davam. Və inkişaf etdirəcək. Və inkişaf etdirəcək. Hər an. Hər an. Əldə silah. Əldə silah. Vətənin müdafiəsinə. Vətənin müdafiəsinə. Qalxmağa. Qalxmağa. Hazır olacaq. Hazır olacaq. Dön!